Azərbaycanın xalq rəssamı Toğrul Nərmanbəyov Parisin ən qədim məzarlıqlarından birində, Passidə dəfn edilib. Parisə gəlmişkən rəssamın qızı, əməkdar rəssam Əsmər xanım Nərmanbəyova ilə görüşmüşük. Əsmər xanım, xoş gördük sizi. Salam. Çox şadam ki, sizlə görüşdük doğrudan. Amma Məzarlıqda görüşdük. Məzarlıqda oldu. Qismət. Ha. Bax, biz bura əslində Parisə nəyə görə gəlmişik? Cümhuriyyət dövrünün təmsilçiləri Əlmərdan bəy Topçubaşov, Ceyhun Hacıbəylinin bilirsiniz ki, məzarları Parisdədir. Onlar bizim uzaq keçmişimizdir. Amma Toğrul Nərmanbəyov bizim ən yaxın keçmişimizdir. Bax, Toğrul Nərmanbəyovu Azərbaycansız qoymaq haqqı biraz çətin olmadı mı? Yəni, niyə Toğrul Nərmanbəyovu Azərbaycanda yox, məhz Parisdə Passi məzarlığında dəfn elədiniz? Siz bilirsiniz, o belə çıxdı ki, Fransada qanunlar sərhədində dayanırlar, belə demək olar. Ona görə ki, bir tərəfdən atamın anası fransız olub. Amma bu çox maraqlı faktdır. Açıqı mən bunu bu gün eşitdim. Necə, onun biraz tarixindən bizə danışa bilərsiniz? Mən eşitdim ki, o hətta Cumhuriyyət dövrünün, yəni Cumhuriyyət təmsilçilərinin Parisə göndərdiyi tələbələrdən olub da atamızın. Hə, Farman bəy, Nəriman bəyov. O öz vaxtında 18-ci ildə bu 40 tələbələrin arasında o da gəlmişdi xaricdə oxumağa. O tanış oldu Irma Larude, o anam, nənəmin adı olub, hə, Babilə. Ona görə də atam rəhmətə gedəndə belə çıxdı ki, onun necə deyim, ikinci arvadı, o çox istəyirdi ki, doğrudan da atam burada bastırılsın. Amma siz yəni elə istəmirdiniz. Mən bildiyimə qədər o vaxtı... Yox, mən indi də istəmirəm. Bilirsiniz, ona görə ki, mən bilirəm ki, doğrudan da atamın yeri Azərbaycandı, əsli fikirdə, təbii fikir Babilədir. Amma qanunlar bizim fikirlərimizə heç baxmır. Ona görə də Fransada, necə deyim, bu söz-söhbət olanda biz tab olduq Fransanın konstitusiyası necə deyim. Onlarda bilirsiniz, bu qan tərəfi çox güclü baxılır. Onlarda sayılır ki, əgər bir adamın anası yoxsa ki, atası fransız olanda, onlar sayırlar bu adamı fransız. Ona görə də burada belə söz-söhbət oldu bir iki ölkənin arasında. Sonra da mən gördüm ki, mənim gücüm çatmır bu işə. Ona görə də axırda atamı burada bastırdılar. Bəs Toğrul Nərmanbəyov özü necə istəyirdi? Yəni, bir vəsiyyəti var idi mi? Olmuşdum ki, məni Azərbaycanda dəfn eləyin. Bəs necə? O doğrudan da ürəklə, bütün fikirlərlə doğru otururdu, danışırdı. Həmişə Bakıdan, Azərbaycandan, öz dostlardan. Ona görə ki, həmişə o nə eləyirdi. Doğrudan da onun, necə deyim, ürəyi qalmışdı Azərbaycanda. Bu narkozdan oyanandan sonra deyirdi ki, mən Bakıdayam, dostlarım xardadı, çağır Fərxadı, çağır flankəsi ki, onlar məni bağa aparsınlar. Mən də ona başa salırdım ki, sən Bakıda deyirsən, Mərdəkana səni heç kəs apara bilməz, sən Parisdəsən. İnanmırdı. Bir həftə olar ki, o inanmırdı bu söhbətlərə. İnanırdı ki, o doğru Bakıda bütün bu bu xəstəxanada olan operasiyada nə o keçirdib. Fikirləşirdi ki, o oradadır, Bakıdadır. Nə idi Toğrul Nərmanbəyovun xəstəliyi? Ürəkdən getim. Ürəyi çox zəif oldu. Ona görə də operasiya olmalı idi. Elədilər o operasiyanın, ondan sonra halı biraz yaxşı oldu. Amma sonra gənə də pis. Şəkəri artırıldı. Sonra da mən fikirləşirdim ki, o daha da yaşayacaq. Ona görə ki, onun anası Irma Larudə. O demək olar ki, 100-ə kimi
yaşadı. Yəni İrma xanım Azərbaycanda yaşayıb. Azərbaycanda yaşayıb. Bilirsiniz, onların mənim babamın bu Fərman bəyin və İrmanın həyatları çox zorlu olub. Nəyə görə? Ona görə ki, onlar evləniblər Fransada. Amma sonra mənim babamın fikri olub həmişə Azərbaycanla bir yerdə. O fikirləşirdi ki, burada bitirdi bu energetikanın, energetik universitetini Duluzada. Sonra da davam etdi Sarbonda burada aspiranturada. Sonra fikirləşirdi ki, mən burada o qədər oxumuşam, mənim o qədər böyük, yaxşı biliklərim var. Necə belə mən burada qalım, mənim bütün ailəm Bakıda, mən gedib orada kömək eləyə bilərəm, yardım necə deyim, öz ölkəmə. Ona görə də götürüb öz ailəsini, arvadını, birinci oğlu da anadan olub burada Vidadi Nərimanbəyov. Fransada apardı onları Azərbaycana. Bakıya. Bakıya da gələndə onlar biraz necə deyim, ailə vəziyyəti, bu ev vəziyyəti biraz onlar üçün çətin oldu. Onlar yaşadılar bir neçə vaxt necə deyim, necə bacardılar? O işləyirdi. Mingəçevir qrəsində başladı işləməyə. Çox görkəmli, çox yaxşı bir injener kimi. Amma bu Stalin vaxtı olanda birinci adamları belə bir bilən adamları yığırdılar. Sonra da həbsxanaya onları sürgün eləyirdilər. Ona görə də mənim atam, onun bir 7 yaşı olmuşdu. O yadında həmişə saxlayırdı ki, mən deyir, gecə vaxtı oyandım, gördüm ki, çekistlər gəliblər formada, mənim atamı oyandan, necə deyim, götürdülər, onu apardılar, heç geyinməmiş halda. Onu aparandan sonra onun nə adı gəldi, nə məktubu gəldi, nə bir şey. Bir neçə il onun anası İrma qalmışdı bu iki uşaqla bir yerdə. Onun çox gözəl köməkçisi vardı, Anna Andreyevna. O Polşadan gələn xanım olub. Çox təmiz, çox gözəl bir insan, çox təmiz ürəkli adam olub. O öz vaxtında Xanxoyskinin evində uşaqlara baxırdı. Belə çıxdı ki, Xanxoyskinin bu yaxın Xanxoyski çox dostluq eləyirdi mənim babamının atası ilə Əmirbəy Nərimanbəyovla. Ona görə ki, Əmirbəy Nərimanbəyov bu müsavat vaxtlarında o bu bizim cümhuriyyətində o mer Bakının meri sayılırdı. Ona görə də necə deyim, ev arası bu Anna Andreyevna adlı bir xanım, o başladı kömək eləməyə mənim İrma, mənim nənəmə. Hə. Ondan sonra da belə pis oldu işlər. Ona görə ki, bu müharibə 41-ci ildə başlayanda belə oldu ki, bütün bu xaricdən gələnləri onları da sürgün elədilər. İrma da Qazaxıstana sürgün oldu. Atam qalmışdı və Vidadi bir yerdə bu Anna Andreyevanla bir yerdə yaşayırdılar. O da çox gözəl arvad qadını oldu ki, o uşaqları atmadı. O deyir, o qanı verirdi xəstəxanalarda ki, biraz ona çörək versinlər ki, bu uşaqlara versin çörəyi ki, onlar ölməsin. Ona görə də mənim atam ömrü boyu o xanımadı, ana deyirdi. Ona görə ki, təbii o anasını necə deyim, ana vəzifəsini o aparırdı neçə il. Ona görə ki, İrma qalmışdı Qazaxıstandan sonra onu sürgün elədilər Üzbəyistana, Səmərqanda. Əsmər xanım, Toğrul Nərimanbəyovu xatırlayanda biz daha çox yadımıza nar düşür. Həqiqətən də narları elə çəkirdi ki, adamlar belə rəsimdən yemək istəyirdi. Adamlara oxşuyurdu onlarlar. Biz Toğrul Nərimanbəyovu daha çox narla xatırlayırıq. Bax, siz necə xatırlayırsınız bir ata kimi, bir rəssam kimi? Onun yaradıcılığında ən çox sizi cəlb eləyən nə idi xüsusilə?
O, siz nə ki dediniz, onlar hamısı məni cəlb eləyirdi. Ona görə ki, doğrudan çox istedadlı rəssam olub. Mən özüm rəssamam, görürəm ki, bunun əlindən çıxırdı parlaq-parlaq işlər. Çox zəngin, çox gözəl. Necə o gözəl hiss eləyirdi rənginin təbiətini, təbiətinin işıqlığını, hər şey onun... Mən doğrudan da, mən özüm də fikirləşirəm, çox hayf ki, doğrudan da o yoxdur həyatda. Ona görə ki, hər onun sözü çox mənalı olub. Hər sözü, belə boş söhbətlər olmurdu aramızda, bilirsiniz. Biz ailədə də mən yaşayanda, mən eşidirdim ki, ana... Atam necə danışırlar. Onların söhbəti çox gözəl olub. Ona görə ki, anam da heykəl taraşı olub. Onun Bakıda da, xaricdə də çox heykəlləri var. Rəsul Rzanı, sonra bu Zərdabının heykəli onun. Ananız müəllifi. Anamın müəllif odur. Hüseynova Elmirə. Onun Cəfər Cabarlı da onun ki, qəbirsanlıqda. Rəsul Rza, Mehdi Hüseyn onun qardaşı idi. Ona görə də mən eşidirdim onların söhbətləri çox mənalı olub. Mövzuları həmişə incə sənətdən çalışıb danışırdılar. Özü də sadə formada yox. Onlar çox gözəl kəlmələri işlədirdilər. İntellektual səviyyədə. İntellektual səviyyədə. Ona görə də indi mən darıxıram. Belə söhbətlər az-az eşidirəm. Onu düzünü onu demək istəyərdim. Amma... Doğrudan, bu çox böyük itkidir. Mən yuxularda görürəm atamı. Onun işləri tablolarını görəndə belə söyünürəm. Elə bil ki, gənə də o həyatda var. Onun doğrudan da çox zəngin talantı, istidadı doğrudan da həmişə yaşayacaq. Sizin rəsimlər necə? Bəyənirdim atanız. Siz bilirsiniz, rəssam kimisən büyüdəndə sənin yolunda... Yaxşı da işlər olur, pis də işlər olur. Bunun necə deyim, hövsələsi olmurdu. Mənə davam dərs versin. Anamın hövsələsi vardı. O daha hər şey qulluq eləyirdi, baxırdı. Mənə göstərirdi bu yolları, incəsənət yollarını. Daha böyük necə deyim, hövsələ ilə. Amma o baxanda mənə çox mənalı söhbətlər başa salırdı. Bu niyə pisdir, bu niyə gözəldir, yaxşıdır. Amma mən doğrudandım. Nə ki mənə deyib, mən indiki zamanda onları istifadə edirəm. Fikirlər qalıb. Mən indi yazmaq da istəyirəm kitab, onları da bir balaca-bələcə bir... Yəni, memuarlarınızı. Hə, mən yazıram onları, ona görə ki, olmalıdır tarixdə. Bir var ki, siz yazasınız, kimsə o birisi adam, o axtaracaq, necə deyim, o birisi adamlardan soruşacaq, doğru necə idi. Amma mən ailə üzvü olmuşam, onun qızı, ona görə də mən... Daha çox məndə bilik var, bizim həyatımız necə bir yerdə keçib. O vaxtlar gedir, mən də istəyirəm nəsə qalsın. Deməli, tələsmən lazımdır. Mən də tələsirəm, necə bacarıram. Pasiq məzarlığı, baxdım ki, çox möhtəşəm məzarlıqdır. Yəni, bizdə eynən Fəxri Xiyaban kimi, Pasiqdə mən belə başa düşdüm ki, Parisin ən kübar, ən aristokrat təbəqəsi üçün nəzərdə tutulub. Toğrul Nərmanbəyevin məzarı, bilmirəm, məzara nə qədər desək ki, gözəldir, nə qədər onu demək olarsa da, yəni o qədər gözəl bir məzardır. Yəqin ki, dövlət qarşılayıb. Bəli, köməyi çox olub. Çox sağ ol demək istəyirəm mən öz tərəfimdən. Özü də bilirsiniz, tək bu yox, bu keçən ilin yayında Kan şəhərində çox gözəl bir sərgi nümayiş olub. Özü də bu tədbiri, bu Fond Aliyev, onlar tədbiri hazırlayıblar. Bütün bu sərgini onlar elədilər çox gözəl səviyyədə. Of, çox sağ ol demək istəyirəm. Bilirsiniz də,
rəssamın həyatı, rəssamın ruhu onun tablolarında qalır. Ona görə də mən çox sevinirəm ki, kimsə mənə yollayanda, kimsə məndən soruşanda, kitab kimsə çap eləyəndə məndən soruşurlar ki, bu Toğrulun işidir, Toğrulun işi deyil. Mən həmişə sevinirəm ki, doğrudan da bu rəssam kimi qalıb tarixdə, özü də vaxt keçir. Amma onun adı yenə də gücdən daha güclü olur. İnanmırdı ki, o öləcək. Heç inanmırdı. Ona görə ki, o qədər həyatı sevirdi. O qədər onun fikri, necə deyim, cavan adamın fikri kimi olmuşdu. Lütfizadə, bilirsiniz ki, bir ömür boyu Amerikada yaşadı. Amma ən sonunda öləndə vəsiyyət eləmişdi ki, məni Azərbaycanda dəfn eləyin. Mən inanmıram ki, Toğrul Nərmanbəyovun qəbri haçansa Azərbaycana köçürlər. Amma köçürülməsini istəyərdinizmi? Yox, mən istəyərdim. Doğru desəm istəyərdim. Mən çox istəyərdim ki, doğru o da orada basdırılsın. Sonra mən istəyərdim ki, doğrudan da onun muzeyi açılsın içəri şəhərdə. Ona görə ki, neçə il orada işləyirdi. Onun çoxsu tabloları orada yaranıb. Ona görə də çox gözəl olardı ki, mən ümid saxlayıram, məndə var o canımda, fikrimdə ki, doğrudan da o ev hansı ki qalıb içəri şəhərdə, onun muzeyi olacaq. Ona görə ki, rəssam üçün çox vacibdir ki, onun tarixi bir evin içində gələn adam üçün bir necə deyim, bir film kimi olsun. Kimsə girəndə görsün ki, bu uşaqlıq vaxtlarında necə olmuşdu, fotolar olsun, sonra da onun fırçaları olsun, palitraları, həm hər onun necə deyim, aksesuarlar hansılar ki, onun həyatında olublar onlar, mütləq olmalıdır. Ona görə ki, hamı tələbələr, kim akademiyada oxuyur, kim maraqlanır sənətlə, onlara mütləq lazımdır belə bir yer, haradakı gəlib görsünlər ki, Toğrul belə işləyirdi. Onun fırçası belə olub, qələmi belə olub, tablosu belə olub. Mən ümid saxlayıram ki, bir gün doğrudan da bu arzu inşallah həyata keçər. Həyata keçiriləcək. Allah sizi arzularınıza çatdırsın. Çox sağ olun, çox sağ olun. Əziz Real izləyiciləri, bizimlə müsahibədə xalq rəssamı Toğrul Nərmanbəyovun qızı, əməkdar rəssam Əsmər xanım Nərmanbəyova idi. Sağ olun, salamat qalın.